Bir prezident yalan danışar mı? Özdeki xalqının gözünün içinə baxaraq yalan danışır. Bəli, İlham Əliyev o yalanı danışır. Yalanı isə Əbülfəzilçi bəy ifşa edib videoda. İlk öncə xahiş edirəm, bu videonu bəyənin ki, daha çox insan izləsin və Azad Söz kanalına deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən bu kimi gerçeklerden İlham Əliyevin yalanlarından vaxtında xəbərdar olasınız. İlham Əliyev bildirir ki, 1920-ci ildə Rus işğalı ilə Azərbaycan bayrağı endirildikdən yalnız 70 il sonra Heydər Əliyev Naxçıvanda ilk dəfə o bayrağı qaldırır. Amma Əbülfəzilçi bəy Əliyevin bu yalanını görün, bu videoda necə ifşa edibdir. Bilməyənlər üçün bildirim ki, Heydər Əliyev 1990-cı ilin iyul ayının 22-sində Moskvadan Naxçıvana gedibdir. 1920-ci ildə endirilən bizim üç rəngli bayrağımızı yenidən 70 il sonra Heydər Əliyev Naxçıvanda qaldırdı. Aha. Həmən tarixdə Azadlıq meydanında, baxın indi, Əbülfəz Elçi bəy və Azərbaycan xalqı 1989-cu ildə, 1990-cı ildə mitinglər keçirib Rus imperiyasından qurtulmaq istəyəndə Heydər Əliyev Moskvada Rus imperiyasının beşiyində idi. Azərbaycan xalqının, Azərbaycanın yanında deyil idi. Əbülfəz Elçi bəy ekranını da görəcəksiniz. 1989-cu ilin noyabr ayının 17-sində dirçəliş günümüzdə bu bayrağı qaldırır, dilçəldir Azərbaycanı. Heydər Əliyev o vaxtı Moskvadaydı. Burada üç bayrağı Tanzan gətirən Həsənov sakindir. Həmin Rəzərabat olan Həsənov sakin bayrağını sən gətirsin. Bu bayrağı Əbülfəz Elçi bəyin rəhbərliyi ilə Azərbaycan xalqı 1989-cu ilin 17 noyabrında Azadlıq meydanında qaldırdı. Heydər Əliyev o vaxtı Moskvanın qucağında idi. Həqiqətlər bundan ibarətdir. Əliyevin yalanlarına inanmayın, Azad sözə inanın. Sağ olun.